benim artistliğimi kim harda görüp? Meşhur prodüsera hücum olundu. Şoktan hele ayrılmamışam. Rüya ve Zamik kimi ifşa eledi? Zamik'in özüne ne olur ki? Destek veren lazımdı ona. Onlar da birazdan. Sırada onların hedef rubrikası gelir. Dikkatli olun. Çünkü bu sessiz semirsiz. Ama güzel sesli bir müğennimiz Zarina'nı onlar hele belə görməmişdilər. Müxbirimiz Ula onu özündən elə çıxartdı ki, bəli, ardını deməyəcəm. Diqqətlə özünüz baxın. Sizə məlumat verilib xanım. Yox, mən dedim başa salacağım. Xırda mahnı oxuyacaqsınız, canlı. Sonra həyatınızda olan hər hansı qəmli bir hadisə. Biraz da, yəni ağlasanız yaxşı olar. Ovcunuza bir iki damcı tökün. Hə? Bir abırçalıq. Yox, nə olacaq? Bir iki damcı əlimizə tutun. Belə orada bir... Mən də yaxşı nədən danışım? Mən deməyəcəm kimimsə qəzaya düşüb ölüb. Siz mənim qardaşım, siz də mənim bacım. Moralim də getdi mənim açığı. Otur, başqa şey gəl. Onda otur. Mən uşaq yoxam. Niyə? Çox əsəb gərginliyi keçirdim ona görə. Ah, mən səndən, mən səndən. Bək bilinən bir mahnı oxusun. Siz bunu canlı oxumusunuz harbəsən? Mən canlı oxumuşam, yəni mən bu dəqiqə əsəb keçirmişəm. Mən yola verirəm belə pis çıxmasın ki, o çəkək dedim. Çünki səsiniz yaxşı. Mən çəkilmək istəmirəm. Belə bir şey yoxdur. Uşaq gəlməsinizsə çəkilməlisiniz. Çəkilmirəm. Mən oxuyuram. Səsim nədir odur. Çəkin mən cəhənnəm oldum çıxım yerim. Xahiş edirəm. Səsin yoxdur. Bal sənə qurban. Siz hiss eləmirsiniz ki, mənə əsəbdən ümumiyyətlə səsim işləmir. Siz bunu hiss eləyə bilirsiniz. Ya ağlamaq, gülməmək, heç nə gözümə görmək. Bu mən yalandan su zaddandıran deyiləm. Necə? Bizi vəziyyətdə qoyursunuz. Sizin üstünüzə düşəcəklər deyə mənim bu qədər əsəbim getməlidir. Hə nə olsun ki, bir müğənin əsəbi gedəndə nə olur ki, bizim müxbirlərim... Necə, mən həşəratam, nə müğənim, mən şəxsiyyətəm, müğənini salmış. Müğənilərə görə əsəbimiz gedir, bəs biz sizi çəkdik. Mənə görə əsəbimiz gedib nə vaxtsa, hansısa müğənidən mənə nə? Mən sizə görə ağlamalıyam, mənə demişsiniz ağlayasınız gəlib bu verilişdə. Mən 2 il yarımdır, olmadığım veriliş yoxdur, mən həyatım boyu belə situasiyaya düşməmişəm. Belə şey yaşanmayıb. Birinci gündür. Siz niyə yaşamayıb? Ona görə də mən tanımadım sizi. Mən istəmirəm belə tanınmaq. Mən 1 ildən sonra ümumiyyətlə oxumayacağam. Hə, çıxırsınız. Məncə elə yaxşı eləyirsiniz, çıxırsınız. Bəli, cəb eləyirəm. O mənim şəxsi işimdir. Çünki mən oxuyub eləməyəcəm. Bir də ailəyim baxaq. Mən ani eləyirəm, dəliyəm mən. Yox, yəni deyirsiniz səsim var. Çox üzr istəyirəm. Siz nə danışırsınız? Sizin başınıza hava gəlir. Siz məni ələ salırsınız burada. Varə, sən məndə məzələnirsən. Sən mənim səsimi yoxlayan olmusan. Sən kimsən? Sənin musiqidən başın çıxır. Siz niyə qışqırırsınız? Necə yanı deyir sənin səsin yox, mənim bu şey müəllim kimi. Mən elə bil ki, mən səhnədə olan professional müğənniyəm. Zövqlər müxtəlif. Məcbur oxutdurursunuz, elə məcbur ağlatdırmaq istəyirsiniz. Məcbur ağlayardınız da. Ağlamıram. Mənim başım, mən elə bilsin, mən hiss eləmə. Mənim səsim çatmır başıma uşaq. Mən özümü ayaq üstə zorla saxlamışam. Tanımır məni. Sən ki tanıyırsan. Mən də tanımıram. Sən məni necə tanımırsan? Bir şey deyən kimi müğənnilər belə. Nə dəxli var? 2 il yarımdır mən səhnədəyəm, mən belə şey görmən. Niyə mikrofon tutmuşam? Əsəbdən belə oxuyuram. Sən artıq müxbirsən. Mən müxbir olsam? Hörmətli tamaşaçılar, bundan sonra artıq mən müxbir olsam? Müxbirləri bəyənmədiyi üçün müxbir ol. Mən müxbir olsam qurban olaram, sən əlivə mikrofon almazsan. Çünki müsahibəni belə almırlar. Onda mən müğənni olaram, sən müxbir. 100%. Deyəsən bugün məqsədiniz budur ki, məni burdan dəlixanaya göndərmək istəyirsiniz. Yox, yox. Mən çıxıb getmək istəyirəm, başa düşürsünüz. Mən özümü doğrudan çox pis hiss eləyirəm. Sonra bura təcili yardım gələndə sizin üçün pis olacaq. Siz sadəcə olaraq onların hədəfinə düşdünüz. Doğrudan zarafatdır. Allahın da olsun havam çatmır. Mənə hava dəyməsə mən heç nə deyə bilmərəm. Çünki mən sözüm yoxdur da. O deyir, no comment. Məşhur prodüsera hücum olundu. Şoktan hələ ayrılmamışam. Rüya və Zamik kimi ifşa elədi? Zamikin özünə nə olub ki? Dəstək verən lazımdı ona. Onlar da birazdan.